Mənabın temakanı şəhərdir, hırsana oxşayır. Amilin meydanıdır, yaxşı meydana oxşayır. Amilin meydanıdır, yaxşı meydana oxşayır. Fərhadın bir tərəfi ay qaqaşım şirinə çəkir. Fərhadın bir tərəfi ay qaqaşım şirinə çəkir. O da şirin adını əsrinə çəkir. O da şirin adını düşüb onun təsirinə çəkir. O da şirin adını düşüb onun təsirinə çəkir. Övlad da valideynin ikisindən birinə çəkir. Arada görsən ata oxşamır, ana oxşayır. Arada görsən ata oxşamır, ana oxşayır. Amilin meymatanış gəldi, hırsana oxşayır. Bəxşədən Allahı da zikret hərdən. Kim sözün zərgəri dürsə zər aparsın zərdən. Bu hədis Həzrəti Peyğəmbərdən. Bu hədis gəldi bizə Həzrəti Peyğəmbərdən. Qur'an əliyə çəkir, əli Qur'an oxşayır. Qur'an əliyə çəkir, əli Qur'an oxşayır. Mikrofonu sındıracaqdır dişini. Bunu heç bilməmişəm, ən belə bir bərdişini. Bunu heç bilməmişəm, ən belə bir bərdişini. Tüf belə dövrana dövran dəyişib gərdişini. Qılmanlar huriləşir, huri qılmana oxşayır. Qılmanlar huriləşir, huri qılmana oxşayır. Tema tanış şərdi, özən oxşayır. Amilin meydanıdır, yaxşı meydana oxşayır. Meydandı şirə, aslana oxşatdın sən. Məni meydandı şirə, aslana oxşatdın sən. Söz səmasında gəzən tərlana oxşatdın sən. Kimi ay başva dönüm, insana oxşatdın sən. Bəlkə də ilahi baxışında heyvana oxşayır. Bəlkə də ilahi baxışında heyvana oxşayır. Bəlkə də ilahi baxışında. Qaçmağı yox, faytonun da yox kayfi. Sən deyən səsin, avazın, tonun da yox kayfi. Ay yetim, pul olmasa Londonun da yox kayfi. Pul olandan sonra lök batan navran oxşayır. Pul olandan sonra lök batan navran. Bu tema tanış gəldi, hırsana oxşayır. Mənə bu tema tanış gəldi, hırsana oxşayır. Amilin meydanıdır, yaxşı meydana oxşayır. Amilin meydanıdır, yaxşı meydana oxşayır. Bizində ələb ustaq sayılan candır bizə. O canın sahibi, o sevgili canandır bizə. O canın sahibi, o sevgili canandır bizə. Fani dünyadır bura, cənnət-i rizvandır bizə. Arifin nəzərində qarə zindan oxşayır. Arifin baxışı ilə qarə zindan oxşayır. Ayşanın zövq aparım mən dediyim mənadan. Elə bil meyxanamız dalğa coşur dəryadan. Deyirlər bir cahil kürəkən gedim dünyadan. Üstündə qeynata ağlayır qeynana oxşayır. Üstündə qeynata ağlayır qeynana oxşayır. Üstündə qeynata ağlayır. Tema tanış gəldi hırsana oxşayır. Mənə bu tema tanış gəldi hırsana oxşayır. Amilin meydanıdır yaxşı meydana oxşayır. Şirin imamı var, Allahı peyğəmbəri var. Əl salın toyda bugün meyxana cəngalvəri var. Şofay oğlun şeyinin bir neçə cür bənzəri var. Məsələn, nanə silet vırır, rəzyana oxşayır. Məsələn, nanə silet vırır, rəzyana oxşayır. Aləm kimidir, görmüsən o aləmi sən. Sənət aləm kimidir, görmüsən o aləmi sən. Şairin bəlkə də aləmdə könül həmdəmisən. Ay Rəşad, mən bilirəm, hardan vurursan dəmisən. Bir bir tüslüyə ölsən də Əfqanistan oxşayır. Bir tüslüsünə ölsən də Əfqanistan oxşayır. Yaxşı meyxana gedir, ruhumuzun şuridir bu. Gör nə cür nə yaranıb, dur elə bil huridir bu. Nə əl yağa, nə lütbəli, nə yaşar nuridir bu. Nə də ki, rəhmətli siyavuş aslan oxşayır. Nə də ki, rəhmətli siyavuş aslan oxşayır. Mənə bu tema tanış gəldi, özən oxşayır.
Amilin meydanıdır, yaxşı meydanı. Sözün əlal tərəfin, hikmətin əntiqə dedin. Xiridar da verəcək qiymətin əntiqə dedin. Xiridar da verəcək qiymətin əntiqə dedin. Ay Bal Əli Paşinyan söhbətin əntiqə dedin. Ay onu hayana oxşadasan, hər yana oxşayır. Ay onu hayana oxşadasan, hər yana oxşayır. Amilin meydanıdır, yaxşı meydana oxşayır.